17 sentyabr 2025-ci il bir idman xəbərini diqqətinizə çatdırıram. Bütün xalqımızı təbrik edirəm. Qarabağın Benfica kimi çətin bir rəqib üzərində 3-2 qələbəsi möhtəşəmdir. Çoxu Benfica'nın 2 top, 3 top fərqi ilə qalib gələcəyini düşünürdü. Heç belə şansımızın olmadığını düşünənlər var idi. Amma Qarabağ bunu elədi. Qurban Qurbanov bunu elədi. Təbrik edirəm. Başda Qurban Hoca olmaqla komandamızı, xalqımızı. Və bu oyundan sonra Portuqaliyanın Benfica klubunun baş məşqçisi istefaya göndərilib. Bununla bağlı klubun prezidenti Rui Costa açıqlayıb. O bildirib ki, Bruno Lageni istefaya göndərmələrinə səbəb Benfica'nın doğma meydanda Çempionlar Liqasının əsas mərhələsində Azərbaycan təmsilçisi Qarabağa 2-3 hesabı ilə uduzması olub. Rui Costa'nın mətbuat konferansından qısa müddət sonra Portuqaliya mediası Benfica'nın baş məşqçisi postuna Jose Mourinho'nu gətirəcəyi ilə bağlı xəbərlər dərc etməyə başlayıb.